Salam, hər vaxtınız xeyir olsun uşaqlar. Bugün biz sizinlə 7-ci sinif fizikasından kiçik summativ qiymətləndirmə 2-nin versiya suallarına baxmış olacaq. Birinci suala keçək. Birinci sualda bizdən soruşur ki, cismin hərəkəti zamanı cızdığı xətt necə adlanır? Biz mövzu izahından bilirik ki, cismin hərəkəti zamanı onun cızdığı xətt trayektoriya adlanır. İkinci suala keçək. 54 kilometr bölünsün saatı metr bölünsün saniyə ilə ifadə etmək lazımdır. Biz bunu çevirdiyimiz zaman yazaq buradan 54 kilometr bölünsün saatı. Əvvəlcə əmsal olduğu kimi qalır. Yəni 54-ü yazacağım yerində. Kilometri metrə çevirmək üçün 1 kilometrimiz 1000 metr olduğuna görə yuxarıda 1000, 1 saatımız 3600 saniyə olduğuna görə aşağıda da 3600 saniyə yazacağım. Bərabərdir. Sıfırlar ixtisar getdi. 54 ilə 36 ixtisar gedir. Cavab edir 15 metr bölünsün saniyə. Tapdım ki, deməli 54 kilometr bölünsün saatı metr bölünsün saniyə çevirəndə 15 edir. Üçüncü suala keçək. Cismin sürəti ilə zamanının hasili hansı fiziki cəmiyyətə uyğundur? Sürət ilə, yəni V ilə zamanın hasili. Vurulsun T. V-ni T-yə vuranda bizə nəyi verəcək? Bəli, əlbəttə ki, yolu verəcək. Bu dedir B variantı. Dördüncü sual. Yerdəyişmənin tərifi nədir? Yerdəyişmənin tərifini bilirik də, trayektoriyanın başlanğıc və sonunu birləşdirən istiqamətlənmiş düz xətt parçası. Yazaq, trayektoriyanın başlanğıc və sonunu birləşdirən uşaqlar, burada istiqamətlənmiş sözünü mütləq şəkildə yazın. Yazmasa səhv gedə bilər. İstiqamətlənmiş düz xətt parçası. Düz xətt parçası. Deməli, yerdəyişmə tərifinin oldu. Trayektoriyanın başlanğıcı və sonunu birləşdirən istiqamətlənmiş düz xətt parçasıdır. Keçək indi uşaqlar 5-ci suala. Yolun zamandan asılılığı L bərabərdir 6T sürət zaman qrafikini qurun. Yəni, L bərabərdir 6T olarsa, sürətin zamandan asılı qrafikini çəkmək lazımdır. Baxın uşaqlar, bu sizə anlaşılmaz kimi görünməsin. Çünki düstur necə idi? L bərabərdir V vurulsun T-yə. İndi fikir verin uşaqlar burada. L-in yerində nə dayanıb? Bax, burada daha doğrusu 6 sanki V-nin yerində dayanıb. Yəni, belə çıxır ki, 6 hələ V-yə bərabərdir. V-ni ifadə edir. V bərabərdir 6 metr bölünsün saniyə. Onda sürətin zamandan asılı qrafikini qursam necə olar? Koordinat zaman qrafiki çəkirəm V-nin T-dən asılığı. Sürəti 6 tapdığıma görə düz xətli bərabər sürətli hərəkətdir. Əlbəttə ki, stabil düz xət olacaq. 6-dan başlayaraq metr bölünsün saniyə bura yazaram. Burada yazaram saniyə. Deməli, yolun zamandan asılığı L bərabərdir 6T olarsa, sürətin zamandan asılı qrafiki də bu şəkildə olmuş olacaq. 6-cı sual. Aşağıda verilənlərdən doğru olanları seç. Hərəkət zamanı, baxın uşaqlar, burada səhv verilib, variantlar verilib A, B, C, D, Y. Amma əslində burada 1, 2, 3 yazılmalıydı. Çünki doğru olanları seç yazılıb. 1, 2, 3, 4, 5 kimi nömrələməliydilər və buradan siz doğru olanları seçməliydiniz. Olsun, biz indi doğru olan kimi işləyəcəyik. Aşağıda verilənlərdən doğru olanlarını seç deyir. Baxaq, yola görə sürət azala bilər. Yola görə sürət azala bilər? Xeyr, azala bilməz. Yola görə sürət azala bilməz, bəli. Bax, bu doğrudur. İkinci. Yerdəyişməyə görə sürət azala bilər. Bəli, yerdəyişməyə görə sürət azala bilər. Yerdəyişməyə görə sürət azala bilməz. Xeyr, bu doğru deyil. Yerdəyişməyə görə sürət sıfıra bərabər ola bilər. Bəli, bu da doğrudur. Çünki yerdəyişmə özü sıfıra bərabər olduğuna görə, daha doğrusu yerdəyişmə özü sıfıra bərabər ola bilər deyənə, yerdəyişməyə görə sürət də sıfıra bərabər ola bilər. Onda doğrular hansılar oldu? Deməli, ikinci, üçüncü və beşinci. Doğru variantlar bax bunlardır.
Daha sonra keçək sizinlə 7-ci suala. 7-ci sualda bizdən soruşur ki, bərabər sürətli hərəkətdə yolun zamandan asılı qrafiki hansıdır? Bəli, bərabər sürətli hərəkətdə yolun zamandan asılı qrafikini biz bunu öyrənmişik ki, bu şəkildədir. A variantı doğru olmuş olacaq. Daha sonra 8-ci suala keçək. 8-ci sualda bizdən neyi soruşur? Məktəbə piyada gedən şagirdin bərabər sürətli hərəkət etdiyi hal üçün sürət zaman qrafiki verilmişdir. Qrafikdən istifadə edərək 30 saniyədə onun getdiyi yolu tap. Biz bilirik ki, sürət zaman qrafikində qrafikin altında qalan fiqurun bax bu sahəsi bizə verir gedilən yolu. Deməli, mən bu sahəni tapsam, gedilən yolu hesablaya bilərəm. Sahə də hansı düsturla hesablanır? Bu düzbucaqlı fiqur olduğuna görə S bərabərdir A vurulsun B-yə. O zaman yolu taparam ki, L bərabərdir. Bir tərəfimiz 1,2-dir. Vurulsun, digər tərəfimiz isə 30-dur. Bu da bərabər olacaq. 1,2-30-a vuranda edəcək 36. Deməli, doğru cavab 36 metrə bərabərdir. Belə hesabladıq. Daha sonra keçək 9-cu suala. Düzxətli bərabər sürətli hərəkətdə gedilən yol ilə yerləşmə vektorunun modulu arasında hansı münasibət doğrudur? Əgər düzxətli bərabər sürətli hərəkətdən söhbət gedirsə, düz xət üzrə hərəkət olduğu üçün gedilən yol və yerləşmə bir-birinə bərabərdir. Daha sonra keçək indi 10-cu suala. 10-cu sualda bizə deyir ki, Euler-Venn diaqramının uyğun bəndləri seç. Seçəyin uşaqlar indi. Həm ədədi qiyməti, həm istiqaməti var. Hansının? Yola görə sürətin, yoxsa yer dəyişməyə görə sürət? Əlbəttə ki, yer dəyişməyə görə sürətin. Ona görə biri yazdıq bura. Beynəlxalq sistemdə vahidi metr bölsün saniyədir. Hər ikisinin vahidi. Yalnız ədədi qiyməti var. Əlbəttə ki, yola görə sürətin. Vahid zamanda gedilən yer dəyişmədir. Adından göründüyü kimi 4 uyğun gələcək. Vahid zamanda gedilən yoldur. Bu da yola uyğun gəlmiş olacaq. 11-ci sual. 72 km bölsün saat sürətlə hərəkət edən avtomobillər 4 km məsafəni qət etmək üçün nə qədər vaxt lazımdır? Əvvəlcə verilənləri yazmalıyıq uşaqlar. V-miz nə qədərdir? V bərabərdir 72 km bölsün saat. Biz bunu bu şəkildə qoyub saxlaya bilmərik. Mütləq metr bölsün saniyə çevirmək lazımdır. Çünki fikir verin, cavablarımız ancaq saniyə ilədir. Çevirsəm, 72 öz yerində qalacaq. Kilometrin yerinə 1000 yazacaq. Daha sonra saatın yerinə də 3600. Çevirdiyim zaman sıfırlar ixtisar getdi. 36 ilə 72 də ixtisar getdi. Qalacaq 20 metr bölsün saniyə. Tapdım ki, sürətim 20 metr bölsün saniyədir. Bəs yolumuz nə qədərdir? Fikir verin burada. S bərabərdir. 4 kilometrdə 4000 metr deməkdir. Və bizdən nə qədər vaxt sərf olunduğunu soruşur. T bərabərdir suala. S bərabərdir. V vurulsun T olduğuna görə istəyirsiniz burada S ilə yox, L ilə işarə edin. Çünki siz mövzu izahında da o şəkildə görmüsünüz. Amma əslində heç bir fərqi yoxdur. Olsun. L yazın bura. Burada da 50 yazın. Bərabərdir. İndi buradan zamanı tapsaq, T bərabərdir. L bölünsün V-yə. Bu da bərabərdir. L-imiz 4000'dir. V-imiz də 20'dir. 4000'i də 20'yə böləndə edəcək cavab deməli 200. Doğru cavab 200'ə 200 saniyəyə bərabərdir. Edəcək A variantı. Və 12-ci sonuncu suala keçək uşaqlar. 12-ci sualda da bizdən soruşur ki, verilmiş qrafikə əsasən 30 saniyə ərzində gedilən yolu hesablayın. Fikir verin, burada qrafikdə problem olub. Bu 5 ilə 10 digər tərəfə sürüşüb. Demək ki, mən 5'i bura yazacağım, onu da bura yazacağım və hesablayacağım. 30 saniyə ərzində gedilən yolu hesablamağımızı istəyir. Əvvəlcə biz bax bu verilənlərdən sürəti taparıq, daha sonra 30 saniyə ərzində gedilən yolu taparıq. Baxaq, hər hansı nöqtəni götürə bilərəm. İstəsəm bu nöqtəni və yaxud da ki, bu nöqtəni götürərəm. Zaman ona bərabər olduqda
sürəti hesablayaq. Yazaq. T bərabərdir 10 saniyə. 10 saniyə bərabər olduqda fikir verin. Elimiz niyə bərabər olur? Bax, burada 60'a yazıram. El bərabərdir 60 metr. Bu zaman V'ni tapsam, V bərabərdir el bölünsün T deyil. Ona görə yazacağım 60 bölünsün ona. Bu da bərabərdir 6 metr bölünsün saniyəyə. Tapdım ki, mənim sürətim 6 metr bölünsün saniyədir. Amma məndən neyi soruşur? A variantında soruşur ki, 30 saniyə ərzində T bərabərdir 30 saniyə ərzində gedilən yolu tapacağım. Sürətimi də 6 tapmışdım. V bərabərdir 6 metr bölünsün saniyəyə. El bərabərdir suala. El bərabərdir V vurulsun T'yə. Bu da bərabərdir 30 vurulsun 6'ya 180 metr. Tapdım ki, A variantında 30 saniyə ərzində getdiyimiz yol nə qədərdir? 180 metr. Birincisini həll elədim. İndi B variantını həll edirəm. Və deyir ki, sürət zaman qrafikini qurun. Sürət zaman grafikini də buradan qurum, amma fərqli rəylə qurum ki, qarışmasın uşaqlar. Deməli, sürət zaman grafikini qurmağımızı istəyir. Bir qrafik oxu çəkəcək buradan. V-nin T-dən asılılığı. Mən burada bayaqları yadınıza gəlir, hesablamışdım ki, sürətim 6'ya bərabərdir. Düz xətlə bərabər sürətli hərəkətdən söhbət etdiyinə görə sürəti 6 götürərək stabil düz xət çəkmək lazımdır. 6, buraya yazacağım metr bölünsün saniyə, burada yazacağım saniyə. Bu qədər. B variantını da həll etmiş olduq. Belə uşaqlar, ümid edirəm ki, sualların izahı sizə aydın olmuş oldu. Sağ olun.